Hökumət böhranları da biz də böhranlıyıq da. Qazanırdıq 10 manat, qazanırıq 5 manat, şükür deməli. Sadə həyatda yaşayırıq. Nə qanun çıxır baş əyirik, yolumuzdan davam edirik. Böhrana qarşı da yanı bir şey hiss eləmirəm, nə deyim vallah. Nə edib lər, nə yaxşılaşır, nə güclü dövlət, nə ana boş-boş söhbət yapsın. Mən prezidentə inanmıram. Bu çətindir, böhrandan çıxmaq çətindir. Mənim ümidim yoxdur böhrandan çıxmaq. Ölkədən çıxmaq ümidim var, yəni böhran çətindir. Bu dəqiqə şəxsən mənim özümə təsir edir ki, mənim bu dəqiqə bankda borcum var dollarla, onu da verə bilmirəm. Amma dollar qalxdıqca mənim pisdir, mənə, nəyin ki mənə, yəni minlər, mənim ki minlərlə insanlar var. Onların hamısına pis təsir edir. Get-gedə o şey tərsəsi nə olur? Elə işlər, mənim şəxsən öz işim dayanım. Mən hara gedirəm, işlər alınmır. Pis olur, get-gedə lap pisləşir. Məndən başqa uşaqlar da var. Dostlar, tanışlar, hamı da eyni söz deyir. Pisləşir, çox pis, qardaş.